bugünkü videomda size iPhone XS Max telefonunun kutu açılışını ve içindekilerin içindekileri ve yenilikler barisinde biraz danışmak istedim. İlk önce size qeyd edim ki, iPhone X sentyabr ayının iPhone, yani Apple şirketi sentyabr ayının 12-sinde yeni telefonlarını satışa çıxardı, daha tanıtıma çıxardı. 3 yeni telefon iPhone X Air, R, yani R, iPhone XS ve XS Max telefonlarını satışa çıxardı. XR hala satışda yoxdur, ama XS, XX ve XS Max telefonları artık ayın 21-dən satışdadır ve ayın 22-si mən öz telefonumu evde, yani gönderdiler eve, shipping edildiler. Size deyim ki, bundan evvelki videomda iPhone XS Max'i ve iPhone XS'i size bir balaca incelama videosu çekmiştim Apple Store'da. Gördüğünüz gibi hiç kime bir o kadar maraqlı değildi. Ümumiyyətlə, Apple şirkəti get-gedə, mən belə fikirləşirəm ki, zəifləyir. Çünkü yani yeni bir şey çıxarda bilmirlər. Artıq yani iPhone X'da Apple satışını doğrultmadı. iPhone X'dan sonra yani Apple şirkəti geriyə getməyə başladı. Yani heç bir yeniliyi eləyə bilmədilər. Ona göre de ben böyle fikirləşirəm ki, bu telefonlarda da heç elə bir yenilik yoxdur, ama yine de size tanıtım eləyəcəm. İlk önce deyim ki, iPhone X artık heç yerdə satışda yoxdur. Yani tamamıyla satışı ve istehsalı dayandırılıb. Ama eğer almak isteyenler tabii ki ikinci el veya hər hansı bir, yani Azerbaycan'da tabii ki alabilirsiniz. Ha. iPhone X, XS'de, X'de ve XS, XS'de ve XS Max'de kutu açılışında iPhone 3.5 mm jack yoktur, yani naushnik kulakçılığı istifadə edilmək için o jackdan istifadə olunmur. Ama mən size deyə bilərəm ki, o jackdan olmaması ve lightning, yani bu zaryadın o yeri de bu halınız ki, istifadə olunan kulakçıq yerine istifadə olunması heç də yaxşı effekt vermir səs dinləməsində. Mən o qədər musiqi qulaqsan deyiləm, ama yani o qədər səs vermir. Belə bir üstdən bir kutu çıxdı, balaca bir zərf çıxdı və bu yeni bir instruction, yani izah eləmə bir bölmə əlavə ediblər. Bildiyiniz ki, iPhone X'de yeni şeyler çıxdı ve çok adam bunu başa düşmürdü. Ve bunlar yeni bir əlavə, iPhone X ve XS'e özel əlavə bir kağız əlavə ediblər. Bunu oxuyub, yani X'in ve XS'in özelliğini baxa bilərsiniz. SIM kart çıxarmaq için belə bir iğnə, pin deyirlər ingilis dilində, pin koyublar. Bu da belə bir kağızda oxuyursunuz. Apple logosu. Bu logonda harasa vura bilirsiniz, maşınıza, kompüterinize, nə bilim, hara istəyirsiniz vura bilirsiniz. Yəni, sübut edə bilirsiniz ki, ben iPhone işlədirəm, yəni, kasıb adam deyiləm, iPhone işlədirəm demək üçün istifadə olunan bir şeydir. Gələk telefona, telefonu da çıxardım. Burada da adaptör, altında USB kabeli və naushnikidir. Naushnikin başlığı da, ya, həmin o dediyim kimi, şarj yerine giden bir başlıqdan ibarətdir. Telefon özü yeni olan bir şey A12 Bionic chipsetinden, yani prosesöründen ibarətdir. Yani yeni bir iPhone Apple X'e, yani iPhone X'e XS'e yeni bir gelen şey Bionic A12 chipsetidir ve 7 nanometr gücə malikdir. Yani deyəcəksiniz ki, Huawei de bu yaxında bu chipsetini Kirin 980 deyilsin chipsetini satışa çıxardı, yani tanıtıma çıxardı, ama o heç bir telefon üzerinde göstermedi. Ama ilk telefondur ki, Apple iPhone X öz telefonunda yani 7 nanometre chipsetinden istifadə olunur. Ve növbəti danışaca biləcəyimiz ekran prosedurlarıdır. Yəni ekranın barəsində məlumat vermək istəyirəm ki, 6.5 düyüm
ekranla iPhone XS Max ve 5.8 düğüm ekranla iPhone XS telefonu satışa çıkarılıb. Ve iPhone XS ile X'in farkı yoktur. Yani onun video, bunu evvelki videoda demişim. 2880 vurulsun 12042 yani ölçülerinde ekran çıxarır ve 458 ppi genişliğindedir ekran həcmi. Ve ekran bir balaca yani iPhone XS'den bir balaca böyük olduğu için ekranın keyfiyyəti azalmasın diye biraz da daha yüksek keyfiyyətli ekran koyublar. Ve 3D touch özelliği var, HDR ekranı sahibdir, telefonumuzu açar. Kamera özelliğinden danışanda iPhone XS ve XS Max'de XS Max'dan danışaq, 3 kamera var, 2 arxada ve 1 önde ön kamerası. Arxa kamerası 12 megapiksel 1.4 FCI kamerasıdır, yani FPS daha doğrusu. FCI desem mikron, yani 1.4 mikrondur ve ön kamerası ise 7 megapiksellik, yani əvvəlki kamerayla eyni kameradır ve arxa kamerada özelliklerden XS Max'da özellik daha geniş diyaframa malikdir. Bu da daha büyük ışığı alma kabiliyyətinə malikdir. Ve bir yani ölçümüzü seçək. Daha geniş diyaframa malikdir. Yani daha geniş ışığı daha çok alabilir. Ön kamerada isə heç bir dəyişiklik yoxdur. Yani ancaq deyirlər ki Face ID'de bir balaca sürətlənmə var, ama mən əvvəlki videoda da o göstərdim və Apple'ın içində video çəkərək göstərdim ki, yəni elə bir yenilənmə yoxdur, amma iPhone'un dediyinə görə video özəlliyində biraz sürətlənmə var. HDR biraz sürətlidir və avtomatikdir. Super HDR var, Smart HDR daha doğrusu var. Bir de ki arka kameranın yanında mikrofon koydular. Gördüm burada bir balaca deşiği var. Mikrofon deşiği, yani video stereo. Bu da arka ön kamera ön videolar çekende sesimizi yaxşı götürürdü, ama arka videolar çekende ses götürmesi çok da yaxşı değildi. Ama bu güzel özellikti, yani yaxşı özellikti. 4 mikrofonun olması ümumiyyətlə yaxşı özellikti. Şəklin bir de dərinlik səviyyəsi daha yaxşıdır. Yəni şəkil çəkəndə fox eləyəndə Smart HDR-da, yəni portrait modunda şəkil çəkəndə daha keyfiyyətli şəkillər çəkir. Bu gözəl özəllikdir, amma Android-lərdə bu 2-3 ildir var idi artıq. Yəni bu yeni bir özəllik kimi tanıtmaları, yəni bir o qədər yaxşı bir şey deyil iPhone'un, Apple şirkətinin. Yəni bu əvvəldən olan bir şeydir. Sonra bateriyası bunların dediyinə görə, yəni Apple'ın dediyinə görə XS-də iPhone X'dan yarım saat və XS Max-də iPhone X'dan 1.5 saat daha çox istifadə edə bilərsiniz. Amma mən inanmıram ki, həqiqətən də elə olsun, çünki yəni bu 1.5 saat o qədər də inandırıcı deyil, amma bunu baxmasa, yəni yoxlamasa sübut eləmək olmaz. 4 GB RAM ile təchiz olunmuştu telefon. Yani bu Android'larda bir o kadar mükemmel sayılabilmez. Çünkü Android'lar çok RAM istifadə edir, ama Apple için çok güzel bir özellikdir. Çünkü Apple RAM'ı yani çok güzel istifadə edir. 4 GB RAM Apple için çok yani mükemmel bir şeydir. So ve yaddaş. Ümumiyyətlə bu yaddaş məsələsinə gəldikdə, ümumiyyətlə son vaxtlar, yəni bu bir neçə ildir mən mobil telefon bazarını araşdırıram. Yəni o qədər də yenilik yoxdur heç bir telefonlarda. Yəni bir elə yenilik, yəni hansı ki sıfır, məsələn iPhone çıxanda, yəni Apple öz telefonunu tanıdanda çox yenilik var idi. Yəni heç kim istifadə eləməmişdi. Yəni bu yenilik idi insanlar üçün. Yəni, məsələn, Note seriyası çıxardığında Samsungların bu yeniliyi idi, heç kim istifadə eləməmişdi. Amma bu iPhone'da yəni artıq yeniliyi eləyə bilmirlər. Yəni, heç bir şey eləyə bilmirlər. Yalandan yaddaşını artırıb. İndi iPhone şirkəti yaddaşını artırıb. Amma yəni, bu o qədər də
yəni kim istifadə edəcək 512 GB-lıq yaddaşı, amma istifadə edənlər üçün təbii ki, yaddaşını artırıb 512 GB-lıq yaddaş eləyib. Yəni bunu başqa mobil operator, başqa mobil şirkətlər, yəni telefon şirkətləri təbii ki, yaddaş kartından istifadə edərək eləyir. Təbii ki, yaddaş kartından telefonun öz yaddaşı daha sürətlidir. Yəni bunu boynumuza ala bilərik, amma inanırım ki, yəni yeni bir telefonlarda elə bir yenilik yoxdur. Hətta məsələn sizə deyirəm ki, Samsung bu yaxından Note 8, Note 9-unu tanıtdı. Yəni o ancaq qələmini dəyişib, yəni bir balaca da ekran ölçülərini dəyişib. Elə bir yenilik yoxdur. Yəni kimdir yəni bu dəqiqə Note-la şəkil çəkən? Yəni heç kim, mən şəxsən Note-la oturub şəkil çəkməyə həvəsim yoxdur. Yəni lap şəkil rəssam belə olsam, yəni götürüb qələmlə çəkərəm. O telefonla şəkil çəkməyin yəni inandırıcı bir şey deyil. Və yeni özəlliklərdən biri IP68-dir və bu da sertifikatdır. Suya və toza davamlılıq sertifikatıdır. 2.5 metr dərinlikdə suya yarım saat su keçirmələik təsdiq edir. Yəni bunu bu sertifikatdan keçib. Amma bu demək deyil ki, siz girib 2.5 metr dərinlikdə yarım saat şəkillər çəkəcəksiniz, video çəkəcəksiniz. Yəni istifadə edəcəksiniz. Bu yəni ona gətirib çıxarmır. Sadəcə telefonunuz düşsə suya, o əvvəlki videoda dediyim kimi suya düşsə, hər hansı bir şey olsa, yəni yarım saatdə kimi telefonunuza heç nə olmaya bilər. Amma duzlu suya düşsə və ya isti suya düşsə, təbii ki, telefonunuza problemlər gətirib çıxarır. Və telefonun üzərindəki barmaq izləri görək barmaq izlərini, yəni mən çünki oradakını gördüm ki, hal-hazırda barmaq izləri qalır. Yəni əlim də təmiz, yəni yumuşam bayaq. Barmaq izləri qalır. Ekranda da qalır, arxasında da qalır və telefon qızıl rəngdədir. 3 rənglə tanıdılıb. Qızılı black və ağ rəngdə telefonla tanıdılıb və bu hal-hazırda qızıl rəngdə telefondur. Yəni qızıl rəngdədir. Yəqin ki başqa rəngləri də çıxa bilər, amma iPhone X-də çıxmadı. iPhone X daha zaten çıxmır. Elektron sim kartını yoxlamaq istəyirəm. Elektron sim özəlliyi gəlib, yeni özəllikdir. Elektron sim özəlliyi nədir? Bir bazı bu barədə məlumat verim. Elektron sim özəlliyi odur ki, iki nömrəni bir telefonda istifadə eləmək, yəni dual sim kart kimi bir şeydir, amma elektron sim kart daha çox yəni, inkişaf etmiş ölkələrdə istifadə olunur, Azərbaycanda istifadə olunur təbii ki. Bu, yəni bir sim kartla iki nömrəni istifadə eləməkdir. İki nömrəni bir sim kartda yox, bir sim kartla iki nömrəni istifadə eləmək kimi bir şeydir. Sim kartı olaraq bir sim kart daxili var və bu ancaq hələ ki Çində istifadə olunur. Yəni Amerikada da o özəllik yoxdur. Yəni nə vaxtsa olsa var yəni belə bir özəllik iPhone XS-də, XS Max-də və XS-də. Və qiymətindən danışmaq istəyirəm. Qiyməti Azərbaycanda mən araşdırdım, 3200 manatdan başlayır ən ucuzu, hansı ki bu telefonun 64 GB-lığı, bu da 64 GB-lığı telefon, burada, bu da 64 GB-dır, 3200 manatdan başlayır. Mən sizə soruşmaq istəyirəm ki, 3200 manat Azərbaycanda ortalama maaşı, mən 500 manatdan hesablasam, 6 ay maaşıdır. Ortalama maaşından hesablayıram, minimum maaşından hesablasam təbii ki 300 manatla. Yəni bu 11 aya yaxın bir maaşdır, 10 aya yaxın bir maaş eləyir. Yəni mən sizə soruşmaq istəyirəm ki 6 ay, yəni 10 ayı kənara qoyaq, 500 manat maaşından hesablayıram. 6 ayın maaşına bu telefonu almağa dəyər mi? Yəni sizin nə qədər istəyiniz ola bilər ki iPhone istəyə, təbii ki mən də istəyərəm, mən almışam amma qaytarmaq üçün almışam, video çəkib qaytaracam, bir balaca incəliyib qaytaracam, amma nə qədər ehtiyacınız ola bilər ki bu telefona siz 6 ay maaşını biriktirib verə bilərsiniz. Bu qiymət Amerikada mən almışam bunu 1199 dollara və 1099 dollar, üzr istəyirəm, və 100 dollarda təks gəlib. Yəni 9.5% təxminən eləmişsə, təks yoxsa 11% idi və 1199 dollar almışam və bu məbləğ Amerikada ortalama 3000 manat, 3000 dollar, 2500 dollar yəni, təxmini götürürəm, maaş alan adam üçün çox böyük puldur və Amerikanlar yəni bu pulu verib almağına inanmıram. Hətta bunu da gördük, mən sizə
Apple'ın qarşısında video çəkib göstərmişdim ki, yəni Apple almağa gələnlər, yəni əvvəlki mən Amerikada, yəni Apple'ın açılışlarında, Apple'ın satışa çıxarıldığı günlərdəki videoya baxırdım. Yəni orada yəni mallların, Apple'ların qarşısında yəni yüzlərlə metr, yəni yüzlərlə insan növbələrə dururdu və amma indi o özünü doğrultmadı. Yəni heç bir yeni bir şey yoxdur, ona görə də doğrultmadı təbii ki. Mən soruşmaq istəyirəm ki, yəni həqiqətən sizin buna ehtiyacınız varmı? Əgər varsa, siz bunu nə üçün alarsınız? Videonun altına rəy yazmağınızı istəyərdim ki, mənə çox maraqlıdır həqiqətən ki, siz bunu, bu telefonu nə üçün bu 3200 manat verib alardınız? Yəni minimum belə deyək ki, minimum qiymətdən hesablayıram. Belə bu arada videomu bəyənməyi unutmayın. Yeni videolarım gələcək inşallah. 2 video hazırlamışam. Çəkilişdədir. Yəni çəkilişlər olub və paylaşacağam. Ən qısa zamanda yeni bir videoda görüşənə dək. Videonu bəyəndinizsə bəyənməyi unutmayın. Çox sağ olun. Özünüzə yaxşı baxın.